Hamıya salam, mən Gülyəm Mixra, sevimli dəb kanalıma xoş gəlmişsiniz. Mən bugün mis kağızda toyuğun necə qızardılmasını sizlərə göstərəcəyim. Bizə lazım olacaq bir ədəd böyük toyuq, zövqə görə bir diş sarımsaq artıra da bilərsiniz, tomat pastası və yaxud da keçub, qara istiyot və toyuq üçün xüsusi priprava. Bütün saydıqlarımı bir qaba əlavə edib, tomatlı sos hazırladım və sarımsağı da bir neçə yerə doğradım. Deməli, toyuğu sinə nahiyəsindən kəsirik. Təmiz-təmiz yuyuruq. Hazırladığımız sousdan hər tərəfinə çəkirik. Sonra da sarımsaqları hər tərəfinə düzürük. Priprava dilyak kurutsi, Azərbaycanca bilmirəm necə adlanır, bu toyuğa xüsusi bir dad verir. Tərkibində bir çox tərəvəz var, toyuğun hər bir tərəfinə səpirik, toyuğun üstünə də həm sosdan, həm də bu pripravadan səpə bilərsiniz və belə mis kağızla toyuğu bükürük. Yollayırıq sobaya, 150-180 dərəcədə 1 saat bişiririk. Qeyd edim ki, kağızın 3-4 yerindən çəngəllə deşmək lazımdır ki, içərisi də pişsin. Budur, artıq sobada qızartdılmış toyuğumuz hazırdır. Mən üstünə də sosdan çəkmişdim, çox dadlıdır, kağızın içində qızartdıqda başqa bir tam verir. Evdə hazırladıqda büdcənizə qənaət etmiş olursunuz. Bu qədər dostlar. Əgər videomu bəyəndinizsə, aşağıda öz fikirlərinizi yazmağı və kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Yeni video resiplərində görüşənədək.